Salamlar, mən Yusuf. Bugün sizlərə Friedrich Nietzsche haqqında danışacağım. Nietzsche'nin həyatı, fəlsəfi fikirləri, kitabları və ölümü haqqında danışacağım. Bu 4 mövzunun 4-ünü də geniş şəkildə, ətraflı şəkildə sizlərə çatdırmağa çalışacağım. Nietzsche 15 oktyabr 1844-cü ildə Prusiyanın Röken şəhərində anadan olur. O, pravozaslav bir keşişin oğlu olur və dini mühitdə böyüyür. Lakin o gənclik yaşlarında dinə qarşı çıxan çox məşhur fəlsəfi fikirlər irəli sürür. Hansı ki, bu fikirlər barəsində bir neçə dəqiqə sonra danışacağım. O gənclik yaşlarında klassik filologiya üzrə təhsil alır və qeyri-adi zəkası ilə hər kəsdən fərqlənirdi. Bu qeyri-adi zəkası o qədər üstün idi ki, o 24 yaşında İsveçrənin Basel Universitetində akademik olaraq dərs deməyə başlayır. Lakin onun səhhətində olan problemlər, güclü baş ağrıları və görmə zəiflikləri 35 yaşında akademik həyatını sonlandırır. Yəni Nietzsche məcburi şəkildə 35 yaşında akademik həyatını sonlandırır və bu dövrdə Nietzsche fəlsəfi və elmi kitablar yazmağa başlayır. Nietzsche'nin yazdığı fəlsəfi və elmi kitablar haqqında birazdan danışacağım. İndi Nietzsche'nin fəlsəfi fikirləri haqqında danışım. Ən məşhur fəlsəfi fikirləri, yenə reklam gəldi, reklam. Nietzsche'nin fəlsəfi fikirləri haqqında danışım. Ən məşhur fəlsəfi fikirlərindən Tanrı öldü, üst insan, Übermensch və əxlaqın tənqidi. Bu üç fəlsəfi mövzunda danışacağım indi sizlərə. Tanrı öldü, Nietzsche'nin ən məşhur ifadələnən olan Tanrı öldü fikridir. Yəni, God is dead. İndi burada yazısı çıxacaq. O bunu dini çox güclü bir şəkildə tənqid etmək üçün istifadə edib. Tanrı öldü. O burada xristian dinini tənqid edirdi və Avropadakı olan xristianların artıq əxlaqı doğru şəkildə anlamadıqlarını və xristian dininin artıq burada əxlaqa yetmədiyini, kifayət eləmədiyini savunurdu. O deyirdi ki, hər bir insan öz dəyərlərini yaratmalı və özünü güclü şəkildə inkişaf elətdirməlidir. Və heç bir dindən asılı olmamalıdır. Sadəcə özünü inkişaf elətdirməli və öz dəyərlərini yaratmalıdır. Bu, Friedrich Nietzsche'nin Tanrı öldü fəlsəfi konsepsiyasının çox qısa bir xülasəsi idi. İndi keçək üst insan və iradə konsepsiyası. Buna Übermensch adlandırırdı. Bu Übermensch haqqında, baxın, buralarda indi bir yerdə video çıxacaq ya da buralarda. Baxın, oradan baxa bilərsiniz, qısa bir videodur. YouTube və TikTokda yerləşdirmişəm. Übermensch'in nə olduğu haqqında ətraflı danışır. İndi mən qısa deyim. Friedrich Nietzsche deyirdi ki, bir insan öz dəyərlərini və iradəsini güclü şəkildə inkişaf elətdirməlidir. O, passiv və tənbəl olmamalıdır. O, iradəsini gücləndirməli və özünü inkişaf etdirməli, öz üzərində inkişaf prosesləri aparmalıdır, öz təkamülünü görməlidir. Bu, əslində Friedrich Nietzsche'nin çox gözəl şəkildə vurğulayır. Burada heç bir art niyyət deyək yoxdur. Sadəcə insanın özü inkişaf elətdirməsini müdafiə edən bir fəlsəfəçi idi. Daha sonra əxlaqın tənqidi. Əxlaq haqqında bir video çəkmişəm mən. O da buralarda çıxmalıdır indi. Əxlaq və din haqqında. Nietzsche xristian əxlaqını səhər şəkildə tənqid edirdi. O hesab edirdi ki, ənənəvi əxlaq insanların zəifliyini qorumaq üçün yaradılmışdır. O, qul əxlaqı adlandırdığı bu sistemi insanların öz təbii gücündən və potensialından uzaqlandırdığını düşünürdü. Və bunun əvəzinə də ağalıq əxlaqını tərəfində idi. O, bu əxlaq dəyəri ilə fərqlərin öz dəyərlərini yaratmasına müdafiə edirdi. Yəni, deyirdi ki, qul əxlaqından çıxın, siz bu qul əxlaqı olduğu müddətcə siz öz potensialınızı görməyəcəksiniz. Siz ağalıq əxlaqını keçin və özünüzü Übermensch olaraq üst insan səviyyəsində görün və bu zaman siz ancaq öz iradənizin gücü ilə inkişaf edə bilərsiniz deyə vurğuluyor. Yəni, Friedrich Nietzsche'nin fəlsəfi konsepsiyası buydu. Daha sonra indi gələk əsərlərinə. Bayaq söz verdiyim kimi əsərlər haqqında danışaq. Əsərlərinin ən məşhur əsərlərini götürmüşəm burada və bu əsərlərin adlarını ana dilindən deyəcəm. Çünki Azərbaycancasına və ya türkcəsinə desəm, bu zaman hər nəşriyyat fərqi olaraq anlaşılmaya bilər. Öz ana dilindən deyəcəm, araşdırsanız tapa bilərsiniz sizdən. Adı indi buraya Also sprach Zerdüştdə. Yəni, bu hər kəsə məlumdur ki, bu belə söylədi Zərdüşt əsəridir. Üst insan və iradə gücü konsepsiyasını izah edən bir əsərdir. Daha sonra Der Verlust Beschämtkraft. Burada Tanrı öldü ifadəsini ilk dəfə yazıb, əsərin adı burada çıxmalıdır. Daha sonra Der Anarchist. Bu, anarşist əsəridir. Xristianlığın əleyhinə yazılmış bir əsərdir. Daha sonra Genesis von Good Birth. Əxlaqın nisbi olması haqqında yazılmış dərin fəlsəfi bir əsəridir. 4 əsər çəkin, 4-ün adı burada çıxmalıdır. Həmin əsərləri adlarını götürüb Google-da axtarsanız, Azərbaycanca nəşrlərini, İngiliscə və ya türkcə nəşrlərini tapıb, satın alıb oxuya bilərsiniz. İndi Nietzsche'nin fəlsəfəsinin populyarlaşması haqqında danışaq. Nietzsche'dən kimlər alıntı edib bu haqqında danışaq. Nietzsche'nin fəlsəfəsi təkcə fəlsəfə sahəsində deyil, həm də ədəbiyyat, incəsənət və siyasətə böyük təsiri malik olub. Onun ideyaları 20-ci əsrin böyük filozofları
Jean-Paul Sartre, Martin Heidegger, yazıçılardan Franz Kafka, Albert Camus və psixoloqlardan Sigmund Freud tərəfindən qeyd edilib və inkişaf etdirilmişdir. Bəzi insanlar onun fikirlərini yanlış anladılar. Faşizm, nasizm və narsizm kimi ideologiyaların əlaqələndirdilər. Hansı ki, bu ideologiyalar, faşizm və narsizm onun üçüncü fəlsəfi konsepsiyası, yəni əxlaqın tənqidində çox gözəl vurğulanır. Çünki o əxlaqın tənqidində köləlik əxlaqını yox, ağalıq əxlaqını vurğulayırdı və burada deyirdi ki, zəif insanlar, yəni köləlikdə qalmamalıdırlar, zəif olmayın. Siz hər üstün insan yaratmaq çalışırsınız da. Yəni bu konsepsiyalar, überməxt və əxlaqın tənqidi konsepsiyaları onu narsist və faşist kimi sifətlərlə əlaqələndirən bəzi insanlar, yəni bu mövzuda olmuşdu da, yəni bu fəlsəfi fikirlərindən ötəri. Lakin Nietzsche öz əsərlərinə heç bir siyasi göndərmə və yaxud da ki, hər hansı bir əxlaqdan kənar hissəni heç bir zaman müdafiə eləməmişdir. O ancaq fərdi azadlığa və şəxsi inkişafı müdafiə edən biri idi. Yəni bu da sadəcə həqiqətən möhtəşəm bir ideyadır, fəlsəfi konsepsiyadır. Çünki insanlar öz potensialını tapmaq üçün ancaq öz üzərində inkişaf etməlidir. Öz üzərində bir növü Azərbaycan deyirik, öz üzərində işləməlisən. Mən məsəl üçün öz bədənimi görmək üçün ən üst səviyyəsini idman eləməliyəm. Mən öz zəkamı görmək üçün o kitablar oxumalıyam ki, öz zəkamın potensialının fərqinə varım. Bir işdə uğurlu olmaq üçün ilk öncə nə qədər işdə uğursuz olmalıyam və yaxud da ki, elə bir dəfədən tutturmalıyam. Amma bunun üzərində işləməliyəm, səylər göstərməliyəm, özümü gücləndirmək üçün ancaq çabalamalıyam. Nietzsche də bunun tərəfdarı idi. Ancaq bunun tərəfdarı olmayıb, o köləlik əxlaqı tərəfdarı olanlar, yəni o zehniyyətdə olanlar Nietzsche-ni faşist və narsist adlandırırdılar. Amma Nietzsche heç bir zaman əsərlərində belə bir qeydlər olmayıb. O sadəcə fərdi azadlığa və insanın öz potensialını gücləndirməsi üçün iradəni gücləndirməsi konsepsiyalarını irəli sürmüşdür. İndi gələk Nietzsche'nin ölümünə. Nietzsche 1889 olmalıdır. 1889-cu ildə ağır ruhi xəstəlik keçirir və tamamilə şüurunu itirir. 1889-cu ildə və 1900-cü ildə 20-ci əsr edir. 1900-cü ilin 25 avqustunda dünyasını dəyişir. Neçə yaşında dəyişir? 56 yaşında. 56 yaşında Friedrich Nietzsche həyata gözlərini yumur. O 1889-cu ildə də ağır ruhi xəstəlik keçirir və şüurunu tamamilə itirir. Yəni doya-doya keçmiş bir ömür deyə bilərikmi? Deyə bilərik. Çünki 24 yaşında Basel Universitetində akademik olaraq fəaliyyət göstərir. Sonra 35 yaşında bu karyerasını bitirir, 11 illik akademik karyerasını. Fəlsəfi və ədəbi kitablar yazmağa başlayır. Dünya səviyyəsində tanınır. Dünya səviyyəsində məşhur yazarlar Franz Kafka'dır, Albert Camus'dur, Martin Heidegger'dir. Daha sonra psixoloq olan Sigmund Freud'dir. Yəni bunlar onun əsərlərindən ilhamlanır və onun davamçıları kimi özlərini qələmə verirlər. Yəni, möhtəşəm bir karyera deyə bilərik. Qısa bir ömrə çox şey sığdırılmış bir filozof deyə bilərik. Friedrich Nietzsche haqqında qısa və geniş danışmağa çalışdım. Məncə bu ideal idi. Daha sonraki videolarımda 3 mövzunu danışacağım və üçünü bir videoda ehtiva edə bilərəm. Friedrich Nietzsche'nin Tanrı öldü fəlsəfi konsepsiyası, Friedrich Nietzsche'nin üst insan übermensch konsepsiyası və əxlaqın tənqidi 3 konsepsiyanı haqqında bir video çəkəcəm. Bu videonu ya ayrı-ayrı yükləyəcəm, ya da ki bir videoda cəmləşdirəcəm. Ayrı-ayrı yükləyərəm böyük ehtimal. Bu qədər Friedrich Nietzsche haqqında bu qədər danışdım. Əgər siz hansı yazar, fəlsəfi, psixoloq və yaxud da tarixi şəxsiyyət kim haqqında məlumat verməmi istəyirsinizsə, şərhdə yaza bilərsiniz, TikTokda, Instagramda yaza bilərsiniz. Mən də bacardığım, bildiyim qədər danışacağım. Bu qədər. Özünüzə yaxşı baxın, sevgi ilə qalın. Videonu bəyənsəniz şad olaram. Abunə olsanız havalar açaram. Əslində uça bilmərəm, elmi olaraq belə bir şey mümkün deyil. Yəni öz qənaətlərimdən. Nəysə, özünüzə yaxşı baxın, sevgi ilə qalın. Hələlik.